Yol qəzası barəsində çəkilişə gedən jurnalist qəzaya düşdü. Bərdədə baş verən qəza ilə bağlı çəkilişə gedərkən İctimai Televiziyanın Qarabağ müxbiri İnformasiya Departamentinin böyük redaktoru Şöhrət Eyvazov xidməti maşınla qəzaya uğrayıb. 99MH817 dövlət nömrə nişanlı Mercedes markalı avtomobil Köhnə Bazar adlanan ərazidə qadağan olunmuş istiqamətdə yüksək sürətlə gələrək İctimai Televiziyanın 10JU596 dövlət nömrə nişanlı Tofaş markalı xidməti maşınını vurub. Avtomobil yararsız hala düşüb. Qəza nəticəsində sol ayaq və qol nahiyəsindən Şöhrət Eyvazova zəruri tibbi yardım göstərilib. Hal-hazırda vəziyyəti qənaət bəxşdir. Hadisə ilə bağlı Bərdə rayon polis şöbəsində araşdırma başlanılıb. İlkin ehtimala görə Mercedes maşını az yaşlı uşaq tərəfindən qaçırılıb və VAZ-2106 markalı daha bir avtomobili də əzib. Mercedes markalı avtomobili qaçıraraq qəza törətməkdə şübhəli bilinən şəxs Bərdə rayon polis şöbəsi əməkdaşları tərəfindən saxlanılıb.